Salamlar baxın sevəsün hörmətli həmkarlar, hörmətli informatika müəllimləri, hörmətli dostlar. Mən Razi müəllim hər birinizi özümə məxsus Razi Allahver müəllim Allahver YouTube kanalından salamlayıram. Bildiyimiz kimi artıq müəllimlərin şəqəbəli imtahanına saidə günlər qalıb. Müəllim olmaq istəyən həmkarlarımız, özünü bir daha sınamaq istəyən həmkarlarımız bu imtahana hazırlaşırlar. İlk öncə özüm qarışıq və bütün müdaxiləçilərimiz, imtahanda iştirak edəcək bütün həmkarlarıma uğurlar arzu edirəm. Təbii ki, qoy güclü olanlar, daha savatlı olanlar qalib gəlsin. Bir millətin var olması üçün əlbəttə ki, birinci növbə hər şey təhsildən başlayır. Və bizim təsirimiz verənlərimiz, müəllimlərimiz nə qədər savatlı olarsa, onların yetişdirdiyi şagirdlər, gələcəyin vətəndaşları da ə, daha savatlı və olaraq öz xalqımıza, millətimizə daha yüksək səviyyədə xidmət edə bilər və mən çalışacağam ki, bu imtahan ərəfəsində informatika fənnindən bəzi mövzuları üzrə testlərin izahlı videosunu hazırlayım. Ümid edirəm ki, az da olsa iştirakçılara bunun bir xeyri dəyə bilər. Normalda mən hələ ki öz testlərimin izahını verirəm. Digər müəllimlərin təbii ki, hazırladığı testlərin də izahını vermək mənim üçün xoş olardı, amma təbii ki, mən müəlləbi hüququna hörmət edirəm. Hansı bir müəllifin iznizə olmadan ə, Azərbaycanda tanınmış, belə deyim, kitab müəllifi olan, dərsliq müəllifi olan müəllimlərin də testlərini zəhnə verə bilərəm, lakin onların özünün icazəsi lazımdır buna. Mən kimisə mərüflüy hüququnu poza bilmərəm. Və bu videodan sonra hansısa bir müəllim onun da testinin izahını verməyimi istəyərsə, videonun şərhlərinə bu haqqda yaza bilər. Və testlərlə bərabər çalışacağam ki, həm də bəzi mövzuları hakkatı haqqında videolar çəkib kanalımızda yerləşdirim. Və hansı mövzunun ə, izahlı videosunu istəyirsinizsə və yax da ki həmin mövzu üzrə testlərin izahlı videosunu istəyirsinizsə rəy bölməsində qeyd etməyi unutmayın. Və öz fikirlərinizi, təkliflərinizi, iradlarınızı təbiş rəy bölməsində yaza bilərsiniz. Əgər videonu azca da olsa sizin ə, bu sahədə, informatika fənnin üzrə nəsə biliklərinizin artılmasında Xeyir, olursa, o zaman videonu bəyənməyi, paylaşmağı, kanalımıza abunə olmağı və digər ətrafınızda olan məlumat yoldaşları da bu kanala abunə olmağı dəvət etməyi unutmayın. Beləliklə vaxtınızı almayım, başladıq. 1-ci bu gün izah edəcəyim mövzu əməliyyat sistemləri mösudur. Normalda mən bu testləri öz müdavrələrim üçün hazırlamışam və təbii ki, sizlər üçün də bir xeyri dəyər deyə mən bunların izahını verməyə başlayacağam. 1-ci sualdan başlayırıq. Əməliyyat sistemləri Proqram əməliyyat sistemləri proqramı proqram təminatının hansı qoluna daxildir? Biz bilirik ki, proqram təminatının, yəni softverə proqram təminatı kompüterdə və bu qəbilədən olan digər texnoloji qurğularda olan bütün proqramlar toplusu proqram təminatı adlanır və proqram təminatı üç böyük qola ayrılır. Demək, sistem proqram təminatı, tətbiqi proqram təminatı, bir də proqramlaşdırma alətləri. Buna instrumental proqram təminatı deyillər. Çox vaxt müəllimlər öz tələbələrinə proqramların adlarını əzbərlətdirir, ya hansı proqram hansı tə, qola daxildir. Məsələn, tutaq ki, testdə bizə belə bir sual çıxdı ki, elə mənim bu sualım kimi, əməliyyat sistemi ə, proqram əməliyyat sistemi proqramı proqram təmrətin hansı qoluna daxildir? Bu tipli sualları necə həll edə bilərik? Əzbərləməyə mən həmişə əleyhinə olmuşam, öz müdavillərinə də buna məsləhət görmürəm. Sadəcə olaraq əzbərləməkdən sə əzbərlərdən şey bir müddət sonra yaddan çıxır. Bir açar nəsə fikirləşib, açar sözlə e, fikirləşib yadda saxlamaq lazımdır. Bizim qarşımıza belə bir sual çıxsa, bir məntiqi bilməliyik. Əgər həmin proqram kompüterə lazımdırsa, yəni kompüterin işinə yarayırsa, deməli proqram təminatının sistem proqram təminatı qoluna daxildir. Yox, istifadəçiyə lazımdırsa, o zaman daxildir tətbiqi proqram paketinə. Məsələn, məndən soruşsa ki, Excel proqramı e, hansı qola daxildir? Mən öz özümə sual verəcəm. Excel nə iş görür? Exceldə nə iş görmürlər? Exceldə e, elektron cədvəllər hazırlamaq olar və s. və ləxirə, yəni haqqında bunu çox danışmayacağam. Bu kimə lazımdır? Kompüterə lazımdır, yoxsa insana? Əlbəttə istifadəçiyə lazımdır. Deməli tətbiqə daxildir. Məsələn, sual versələr ki, antivirus proqramları hansı qola daxildir? Mən özümə sual verəcəm. Bu antivirus proqram nə iş görür? Kompüterləri ziyanverici proqramlardan qoruyur. Elə demi? Insana lazımdır kompüterə, kompüterə lazımdır. Deməli kompüter lazımdırsa, hara daxildir? sistem proqram təminatı koluna daxildir. Və burada birinci sualımızda değil ki, əməliyyat sistemleri proqramı, proqram təminatının hansı koluna daxildir? Sual veririm öz özümə. Əməliyyat sistemi nə iş görür? Əməliyyat sistemi kompüterin işini idare edir. Yəni kompüter işe salınan zaman birinci növbədə iş işe düşen əməliyyat sistemi olur ve əməliyyat kompüter söndürülən ana qədər əməliyyat sistemi aktif olur. Əməliyyat sistemi kompüterin aparat təminatı, program təminatı və istifadəsi arasında karşılıklı üçlü əlaqə yaradan interfeys quran bir proqramdır. Yəni normalda biz əməliyyat sistemini silsək kompüterimizdən bizim kompüterimiz açılmaz. Ona görə də əməliyyat sistemi nəyə lazımdır? Kompüterə lazımdır təbii ki. Kompüterə lazımdırsa, hansı paketə daxildir? Sistem proqram təmiratı qoluna daxildir. Bizim sualımız üçün cavab oldu B variantı. 2-ci suala davam edirik. Əməliyyat sistemi haqqında doğru mülahizəni qeyd edin. Əməliyyat sistemi ROM-da yerləşən qurğudur. Xeyr, bu yanlış fikirdir. Əməliyyat sistemi ümumiyyətlə qurğu deyil, proqramdır və romda da yerləşmir. Hard diskdə yerləşir. Əməliyyat sistemi romda yerləşən proqramdır. Bu da səhvdir. Əməliyyat sistemi proqram olmağına proqramdır, amma romda yerləşmir. Hard diskdə yerləşir. Əməliyyat sistemi tətbiqi proqramdır. Xeyr, əməliyyat sistemi tətbiqi proqram deyil. Tətbiqi proqram konkret bir məsələnin həlli üçün nəzərdə tutulmuş proqramlardır və tətbiqi proqramlar insana lazım olan proqramlardır. Yəni insanın işinə, istifadəçiyə lazım olan proqramlardır. Amma əməliyyat sistemi kompüterin işləməsi üçündür. Deməli tətbiqə deyil. Əməliyyat sistemi proqram təminatının baza qoluna daxildir. Bəli, doğrudur. Biz yuxarıda dedik ki, əməliyyat sistemləri sistem proqram təminatından daxildir. Amma sistem proqram təminatına daxil olan proqramlar özləri də iki qolpa ayrılırlar. Demək, baza və servis. Baza qoluna daxildir əməliyyat sistemləri, əməliyyat örtükləri, birləşəvək əməliyyat sistemləri. Servis isə adında adından da göründüyü kimi xidmətli proqramlardır, utilitlərdir, driverlərdir və s. və lax. Deməli düzgün cavab olacaq D variantı. E variantında deyir ki, əməliyyat sisteminin proqram təminatı servisə daxil daxildir. Xeyr, servislə daxildir, bazaya daxildir. 3-cü sual. İlkin fərdi kompüterləri və hansı əməliyyat sistemindən istifadə olunmuşdur? Biz bilirik ki, ilkin fərdi kompüterlər 1981-ci ildə istehsal olan kompüterlər idi və IBM firması tərəfindən yaradılmışdır. Bu kompüterlər IBM PC adlanırdır və Microsoft firması ilkin fərdi kompüterlər üçün ehtişamlərdən biz bunu bilirik, MS-DOS əməliyyat sistemi yazmışdı. Deməli düzgün cavab olacaq A variantı MS DOS. 4-cü sualımız fərdi kompüterlər üçün nəzərdə tutulan əməliyyat sistemi necə adlanır? Əməliyyat sistemləri özləri də iki qrupa bölünürlər. E, var e, şəbəkə əməliyyat sistemləri, var lokal əməliyyat sistemləri. Şəbəkə əməliyyat sistemləri e, şəbəkə, şəbəkədə olan kompüterlərin idarə olunması nəzərdə tutulan əməliyyat sistemləridir. Yəni biz bilirik ki, şəbəkə 2 və daha artıq kompüterin informasiya mübadiləsi məqsədi ilə rabitə quruları vasitəsilə ə e, birləşdirilməsi şəbəkələr adlanır və burada təbii ki, daha bir əməliyyat sistemi e, bu şəbəkəyə qoşulan onlarla, yüzlərlə kompüteri idarə eləyə bilməz. Ona görə də şəbəkələr üçün şəbəkə əməliyyat sistemi nəzərdə tutulmuşdur. Amma fərdi kompüterlər üçün, yəni hər birimiz üçün e, belə deyim, e, istifadə etdiyimiz əməliyyat sistemi isə lokal əməliyyat sistemi adlanır. Düzgün cavab olacaq C variantı. MS-DOS necə əməliyyat sistemi idi? Bəli, əməliyyat sistemləri Bir məsələli və çox məsələli bir istifadəsi və çox istifadəsi ilə olmaqla da xüsusiyyətləri var. Bir məsələli əməliyyat sistemi odur ki, e, eyni anda yalnız bir işi yerinə yetirmək olar. Yəni mən normalda, belə deyim də, bir məsələli əməliyyat sistemində YouTube-da bir hər hansı bir videonu yükləyirəm, o videoya yüklənib bitməyənə qədər mən başqa bir iş görə bilmərəm. Yəni o video bitib, yüklənmək bitib, bitdikdən sonra mən başqa bir proqramə daxil ola bilərəm və ya hətta ki mən Word proqramında, Word proqramında nəsə bir iş görürəm, fayl hazırlayıram, o proqramdan çıxmasam ikinci bir işi yerinə yetirə bilmərəm. Və bu bir məsələli əməliyyat sistemlərinə aiddir. MS-də ilk fərdi kompüterlər üçün yaradılan ilk əməliyyat sistemi olduğu üçün bir məsələli idi. Və müasir dövrdə bir məsələli əməliyyat sistemindən istifadə olunmur. Hal-hazırda bax bu sizin gördüyünüz bu fayl Word proqramında hazırlamış bir fayldır, testdir. Mən hal-hazırda bunu da, yəni açmışam və hal-hazırda deməli bununla bərabər həm də Zoom proqramında çəkiliyirəm. Deməli 2, yəni iki eyni anda görürəm. Ona görə də müasir kompüterlər çox mə살ələli əməliyyat sistemi ilə işləyirlər. Bir mə살ələli əməliyyat sistemləri bu günki tələbləri ödəmir. MS dos isə bir mə살ələli əməliyyat sistemləridir. Və elə söz arası 6-cı sualda cavabını Artı vermiş olduq. Müasir əməliyyat sistemləri nə əməliyyat sistemidir? Müasir əməliyyat sistemləri çoxməsləli əməliyyat sistemidir. Eyni anda 2 və daha artıq işin öhdəsindən gələ bilər. Ona görə də 6-cı sualın düzgün cavabı A variantı. Real vaxtlı əməliyyat sistemlərində icra olunmalı olan əməliyyatlar. Əməliyyat sistemlərində iş prinsipləri var. Real vaxtlı var, vaxt bölgülü var, bir də paket əməli var. Real vaxtlı nədir? Real vaxtlı odur ki, eyni anda bütün əməliyyatlar eyni anda yerinə yetirilir. Yəni belə deyim sizə, mən gedirəm YouTube-dan e, bir dənə faylı yükləməyə e, yükləməni verirəm. Fayl başlayır yükləməyə. Yəni download prosesi gedir. Fayl yüklənib bitməmiş 2-ci, 3-cü, 4-cü, 5-ci, 6-cı, 7-ci faylları da yükləməni verirəm. Və bu zaman bütün fayllar eyni anda yükləməyə başlayır və bu e, müasir əməliyyat sistemlərinin bizə tə, təqdim etdiyi bir imkanlardır, real vaxtlı. Amma əvvəllər, e, yəni belə deyildi təbii ki, e, vaxt bölgülü əməliyyat sistemlərindən istifadə olunurdu. Yəni e, üz isəm, yəni əməliyyat sistemlərinin yəni xüsusiyyətləri, vaxt bölgülü əməliyyat sistemi deyil, əməliyyat sisteminin bir xüsusiyyətidir, parametridir. Vaxt bölgülü belə idi ki, bir fayl yüklənib bitməmiş, digər bir faylı yükləmək olmazdı. Bir proqram aktiv olanda digər bir proqramdan istifadə etmək olmazdı. Məsələn, deyək ki, hər birimiz müxtəlif WhatsApp qruplarının üzvüyük. WhatsApp-da qrupa 15 dənə səs gəlir. Və biz başlayırıq o səslərin hamısına eyni anda yüklənmə verməyə, elədimi? Eyni anda yüklənmə verməyə. Bəli. Və yax da ki, qrupa kimsə bir 15 dənə şəkil atır. Biz də o 15 dənə şəklin hamısına eyni anda yüklənmə veririk, hamısı eyni anda yüklənir. Təbii ki, həcmi az olan birinci yüklənəcək və Çünki bu müasir texniki qurğular, telefonlar, planşetlər, kompüterlər və s. də deməli real vaxtlı işləyirlər. Yəni hamsa eyni anda olur. Amma vaxt bölgülündə belə idi ki, biri yüklənməmiş, o birsinə keçmək olmazdı. Real vaxtlı nədir? Eyni zamanda yerinə yetirilir. Düzgün cavab e, A variantı düzgün cavab olacaq. E, vaxt bölgülü əməliyyat sistemlərində icra olunmalı olan əməliyyatlar bunu da dedim, göndərilmə vaxtı nəzərə alınmaqla yerinə yetirilir. Yəni normalda bir nəfər bizə 5 dənə video göndərib, şəkil göndərib, biz onu yükləyirik, WhatsApp-a göndərib, e, belə deyim, birinci hansına yüklə komandası vermişiksə, o yüklənmə bitməmiş, o birsinə keçə bilməzdi. Yəni, e, təbii ki, müasir əməliyyat sistemləri bucür işləmirlər. Belə deyim, e, biz həkimin qabına getmişik, qapının ağzında da bir dörd nəfər var. Məsələn, birinci kim gəlibsə, o gedir. Belədimi? İkinci sonra, ondan sonraki gedir, sonra həkim bir-bir qəbul edir. Yəni bir də var ki, həkim qapının ağzında nə edə, xəstə varsa hamısını sallı otağa hamısını eynanda başlığı dinləməyə. Bax real vaxtlı belə işdilirlər. Real vaxtlı, ə, yəni ham bütün əməliyyatlar eynanda yerinə yetirilir. Bunun da mənfi tərəfi budur ki, o zaman internetin sürəti təbii ki həmin fayllar arasında bölünür. Amma vaxt bölgüdə belədir ki, birinci hansı faylın yükləmə əmri vermişəmsə, birinci hansı proqramə daxil olmuşamsa, hansı faylı açmışamsa, hansı qoluğ atmışamsa, oradan çıxış verməmiş digərini yerinə yetirmək mümkün deildir. Paket emalı əməliyyat sistemlərində icra olmalı olan əməliyyatlar paketlərə bölünərək yerinə yetirilir. Yəni bu verilən məsələn belə deyim də hər hansı bir əməliyyat icra olunursa, orada həmin o əməliyyatın məsələn normalda mən bir fayla daxil olmuşam ya kompüterimin yaddaşında bir fayl açmışam. Bu faylın müəyyən bir həcmi var. Həmin o həcm e, müxtəlif paketlərə bölünür və necə ki prosessorun e, yəni e, mərtəbəli qusiyyəti e, var. 64 və 32 bitli olmağa mərtəbəliyə bölünür. Burada da hər şey paketlərə bölünərək yerinə yetirilir. Ona görə də burada düz 9 olacaq C variantı. Müasir əməliyyat sistemləri e, vaxt bölücülüdür. Xeyr, bu deyil. Bir istifadəçilidir. Xeyr, real vaxtlıdır. E, bəli, real vaxtlıdır. Bir məsələdir. Xeyr, vaxta qənaətli xeyr. Müasir əməliyyat sistemləri real vaxtlıdır. Yəni eyni anda nə qədər komanda versəsə, hamısı eyni anda yerinə yetirilir. 10-lu sualımızın cavabı C variantı. Müasir əməliyyat sistemləri hansı interfeysləşdirir? E, i̇nterfeyslərimiz var. Yəni əvvəllər mətn interfeysin istifadə olunurdu. E, mətn interfeys belə idi ki, bütün əmrlər, komandalar klaviaturadan yazaraq yerinə yetirilirdi. Yəni normalda, məsələn, tutaq ki, mən hər hansı bir faylımı açıram kompüterdən. Gəlirəm üzərinə sağ düymə ilə bir dəfə dubl klik edirəm, açılır. Və ya da ki, nə bilim, e, üzərinə sağ düyməni vururam sanın, aslan kompüter sistemindən o funamını vururam əslində. Bu qrafiki interfeysdir, amma əvvəllər belə şeylər yox idi. Hamısı hər şey kompüterdə klaviatura ilə yazaraq yerinə yetirilirdi, yazaraq yerinə yetirilirdi. Bu da çox çətinə gəlirdi istifadəçilər üçün. Amma bunlardan, yəni mətni interfeysdən hal-hazırda istifadə olunmur. Hal-hazırda istifadə olunan interfeys qrafiki interfeysdir. Yəni ikonların, proqramların, faylların, qovluqların ə e, ikonlar üzərində, simgələr üzərində sənin e, düymə müvafiq düymələri sıxmaqla e, həmin proqramı işə salmaq olur, başlatmaq olur, faylı açmaq olur, qolu e, açmaq olur, nəsə bir yükləmə vermək olur. Bəli. Amma əvvəllər mətni olaraq e, hər şey yerinə yetirilirdi. E, amma e, hal-hazırda səslə interfeysdən də müəyyən qaydalar üzərində işləyirlər. Yəni normalda biz bilirik ki, Apple firmasının istehsal olan e, kompüterlərdə, telefonlarda səsli interfeysdən istifadə olunur və eləcə də elə Windows 10 əməliyyat sisteminin özündə də bir Cortana əmri var. Yəni normalda mən hər hansı bir fayla smart istəyirəm, hansısa məsələn YouTube-a girmək istəyirəm. Normalda da gedib YouTube-un simvolu üzərində e, sans düyməsini iki dəfə sıxmayacağam və ya da ki sağ düyməsini sıxıb aslan kontekstdən əmrə vurmayacağam. Elə Cortana-ya deyirəm ki, E, Məsələn, e, Yusufa daxil olun və səslə olaraq deyirəm, komanda verirəm, o həmin əməliyyatı yerinə yetirir. Kartananın amma bir dənə mənfi cəhəti olur ki, yəni bütün əməliyyat sisteminin dili ingilis dilində olmalıdır. Azərbaycan dilini tanımır, Azərbaycan dilini dəstəkləmir. Bir də ki, bundan əlavə e, bütün komandalar ingilis dilində verilməlidir ki, Kartana proqramı bizi başa düşsün. Gələcəkdə amma ola bilər ki, bu daha da təkmilləşsin, təbii ki, təkmilləşməyi də gözlənilir. Bu zaman Ola bilsin ki, gələcəkdə qrafiki interfeysdən də istifadə olunmasın. Amma necə ki, qrafiki interfeysə gəldim bir daha dedim, e, mətni interfeysdən istifadə olunurdu. Bütün komandalar klaviaturadan yazaraq yerinə yetirilirdi və bu qrafikin interfeys yarandıqdan sonra artıq mətni interfeys ərası baxıya çatdı. Səs interfeysində daha yüksək səviyyədə inkişaf etdikdən sonra ola bilsin ki, qrafikin interfeysindən də imtina olunusun, amma hələ bu real deyil. Hans interface əməliyyat sistemlərdə komandalar klaviatura ilə yazılırdı. Elə bunu bəyəhlə izah edirəm, bəyəhlə bunu izah edirəm mətnin interface-dən. Aşağıdakılardan hansı əməliyyat sisteminin əsas atributu hesab olunur? Pəncərə, fayl, qoruluq, utilitlər, antivirus proqramları. Deməli, əməliyyat sistemlərinin əsas atributu fayllar hesab olunur. Yəni fayllar hesab olunur. Fayl olmasa, qoruluqdan da belə deyim, qoruluğa da ehtiyac yoxdur. Fayl əməliyyat sisteminin əsas komponentidir. Yəni belə deyək. Faylın nə fayl olması haradan müəyyən olar? Adından, həcmindən, simgəsindən, uzantısından mümkün deyil. Faylın nə fayl olması onun uzantısından bilmək olar, dəyərli yoldaşlar. Yəni buna faylın tipi deyirlər. Biz bildik ki, fayllar hissədən ibarət olur. Adı və uzantısı, yəni tipi e, və ad və uzantı bir-birindən nöqtə vasitəsilə ayrılır və faylın uzantısına görə biz onun nə fayl olmasından bilərik. Məsələn, Word əgər mətn faylıdsa, uzantısı ya .docdur, ya .docxdir, ya .pdfdir, ya .rtfdir. Yəni mən faylın adındanm-m bilə bilmərəm. Ola bəs bir dənə fayl var, adı ərizə.nöqtə deyək ki, nə olsun, ərizə.nöqtə png, png məsələn. Fikirləşərək ki, ərizə harda hazırlanıla bilər? Əlbəttə ki, mətn proqramlarında, mətn redaktorunda, mətn prosessorunda hazırlanıla bilər. Demə bu mətn faylıdır. Xeyr, faylın adı bizi aldata bilər uzantısına baxıb biz onun nə fəali olması biləcəyik. Məsələn, PNG biz bilirik ki, qrafiki təsvir e, şəkil faylıdır. Məsələn, əgər onun uzantısı TXT-dirsə, -tə RTF-dirsə, DOC-dirsə, DOCX-dirsə, deməli bu mətn faylıdır. Yox, e, PPSX-dirsə, həmin bu PPSdirsə, deməli təqdimat proqramının faylıdır. XLS-dirsə e, və ya XLSX-dirsə Excel faalidir. Yani faalin ne faali olması onun neyinden bilinir? Uzantısından bilinir. Uzantısından veya da buna tipi deyirlər. düzgün cevabı olacaq diye variantı. Bu atributlu faallerin üzerinde dersli etmək mümkün değil. Failların da atributu var, hash atributu var, A atributu var, L atributu var, S atributu var. sonra hansı atribut yazdan çıxdı? Demek ki, H atributu hiddin sözündən götürülmüştür. görünməz e, belə dəyə faylları görünməz edir. Yəni normalda faylları gizlədir, faylları görünməz edir. A atributu arxiv fayllarıdır. Yəni sıxılmış, arxivləşdirilmiş fayllardır. Məsələn bax belə bir fayllar arxif fayllardır. Yəni fayl üzərində sağ düyməni vurara burada yəni hər hansı bir arxivasiya proqramı ilə biz bu faylı sıxıb onun arxivasiya edə bilərik, həcmini azalda bilərik və bu faylər artıq A atributu olacaq. R e, atributu isə Yalnız read demək sözündəmdir. Read özü istəmi read only sözündədir. Yalnız oxunan deməkdir. Yəni bu faylları yalnız oxumaq olar, onun zəmində hər hansı dəyişiklik etmək mümkün deyil. Məsələn, ona görə də düzün cavab L var, C var alacaq. Məsələn, normalda bir PDF faylimiz olsun, bu Word faylıdır. Nə bu Word faylını kiməsə atsam, həmin insan burda nəsə bir dəyişiklik eləyəcək. Məsələn, burada normalda mən bütün hazladığım vəsaitlərə öz arxa fonda öz belə nömrəmi yazıram, ə, adımı yazıram və ilə burada siz mənim nömrəmi görürsünüz. 057 112 30 46 mənim nömrəmdir. Təbii ki, bu WhatsApp nömrəm deyil. WhatsApp nömrəm də bura qeyd eləyirəm. Yəni ə, hər hansı bir kiminsə mənim hər hansı bir ə, köməyimə ehtiyacı olsa, bu nömrəyə ilə əlaqə saxlaya bilər. Yəni inşallah məg imtahandan sonra sertifikasiya üçün növbəti qrupumuz olacaq. Növbəti qrupumuz olacaq. Kimsə hazırlaşmaq istəsə sertifikasiya imtahanına və bu nömrəyə WhatsApp-da yaza bilər. 050 412 9807 mənim WhatsApp nömrəmdir, Razi müəllim və əgər zəng eləmək istəsə də 050 712 3046 zəng nömrəmdir. Təbii ki, çox vaxt telefon bağlı olur, müəyyən dərsdə olanda, yəni bağlıdır telefonum, amma ə, bu nömrəm WhatsApp nömrəm işləyir ə, e, yəni nə üstündə dedim bunu? Bu da bir reklam oldu getdi. Normalda bütün hazırladığım öz vəsaitimə mən Arpafona belə bir e, adımı yazıram, nömrəmi yazıram. E, və mən bunu yəni normalda kiməsə atsam, yəni bu Word faylıdır. Həm insan bunu çıxarda bilər. Burada götüb öz adını yazarlar, pulsun adını yaza bilər. E, amma e, PDF formatında olanda isə düzdür. PDF formatında da mümkündür. İndi ümumiyyətlə mümkün olmayan nə var ki? Yəni hər hansı bir proqram vasitəsilə bəli, orada müəyyən dəyişiklik olur, yəni PDF-lər üzərində olur, amma həmin proqramları yükləmək lazımdır. Yəni yüklənmədən onun üzərində nə dəyişiklik etmək olmaz, nə isə silmək olmaz, nə isə əlavə etmək olmaz. Yəni onlar yalnız oxunmaq üçün olur, PDF formatda olur bəs e, fayllar. Yəni read er atributu yalnız oxunan fayllardır. Yəni onun üzərində hər hansı dəyişiklik olmaz. ƏS atributu isə sistem fayllarıdır. Yəni əməliyyat sistem proqram təminatına aid olan proqramların fayllarıdır. P atributu isə belə bir atribut yoxdur. Yəni suallara variant 5-lik düzəlsində bunu əlavə eləmişəm. Gördüyünüz kimi cavab olacaq C variantı R atributu. Yaddaşda olan cıtdanın nə ilə PNG faylı nə faylıdır? Bax, bax bu suala uyğun olan bir sualdır vağnın nəfalı fəal olmasını necə biləcəyik onun uzantısından. Biz cıtdanın nağlı, yəni faylın adıdır. Bax bu faylın dəyərli yoldaşlar, bu faylın adıdır. Bax bu faylın adıdır. Bu isə faylın uzantısıdır. Mən e, normalda fikirləşərək ki, cıtdanın nağlı, nə bilim, yəqin ki nağıldır da, mətndə hazırlanıb. Xeyr, uzantı ilə bilməliyik. Ad bizi aldada bilər. Biz uzantı ilə biləcərik ki, bu nə fayldır. Və bunun uzantısı nədir? PNG. PNG nəyin uzantısıdır? grafiki fayllarımız ants, yəni şəkil fayllarımız ants. Ona görə də bizin cavab verəcək qrafiki. Yəni mətn deyil, təqdimat deyil, musiqi deyil, video deyil. E, yəni uzantıdan bax bu PNG-dən e, biz bildik ki, nəyin uzantısıdır bu? PNG deməli mətn, üzr istəyirəm, qrafiki fayldır və qrafiki faylın uzantısı PNG olur, nə bilim, e, müxtəlif uzantılar olur və pəncədə, yəni şəkil fayl mənzilsi olduğuna görə, deməli, ciddanın nağlı faylı sadəcə şəkillərdən ibarət olan, e, belə deyim də bir, e, nəsə fayl demiş belə. Buna görə düzgün cavab B variantı. Faylın adında maksimum neçə simvol ola bilər? Normalda belə deyirəm, bu da deyim, e, əslində orta məktəb informatika kitabının 7-ci sinif informatika dərslində yazılıb ki, faylın adında maksimum 255 simvol ola bilər. Bunu mən yazmamışam. Bunu orta məktəblər üçün nəzərdə tutulan informatika dərslini yazan müəlliflərdən kimsə yazır və Təhsil Nazirliyi bunu təsdiq edib, orta məktəbdə də dərslər tədris olunur. Nəzərə alsaq ki, istər müəllimlərin şəkabəli imtahanını, istərsə də sertifikasiya imtahanını Təhsil Nazirliyi keçirir və biz Təhsil Nazirliyi öz proqramından salacaq ə ona görə də biz yəni imtahanlarda bizim qarşımıza bu sual çıxsa, biz onda bir bal itirməmək üçün mütləq B variantını seçməliyik, yəni 255 cavabını seçməliyik. Amma əslində Microsoft firması deyir ki, Windows mühitində faylların adında adətən 255 simvol olur, amma bu simvolların sayı daha artıq ola bilər. Bunu mən demirəm, bunu Microsoft firması deyir. Hansı ki biz Microsoft firmasını istəsək olan əməliyyat sistemindən istifadə olunurdu. Yəni bizim ölkəmizdə Windows əməliyyat sistemi istifadə olunur, eləmi? Demək, bunu matrasa ferması öz saytında da yazır, amma nədənəsə bilmirəm, bizim təhsillə cavabdeh olan şəxslər, bu kitabı müəllif yazan şəxslə bu məlumatı görməzdən gəliblər və redaktə edəmiyiblər. O fikirlər dəyişilməyib və o formatda da belə deyim də orta məktəbdə yəni o fikir bilici tədris olunur. Yəni normalda mən durub burada desəm ki 255 düzgün cavabı əslində 255 düzgün cavab deyil. Yəni maksimum sözü varsa maksimum sözünə görə 255 ola bilər. Adətən 255 istifadə olunur amma maksimum o deməkdir ki, yəni mən bir fayl yaratsam onun adında 256 dənə simvol olsam olmayacaq. Əməliyyat sistemi zəvərlənməyəcək. Yalan söhbətdə olacaq. Hardasan e, Windows mühitində 260-a qədər simvoldan istifadə etməyə icazə verir. 260-a qədər. Yəni 260-ı keçməməlidir. Qədər deyirsə 259, yəni son həddi. Amma bilmirəm nəyisə görə 259 cavabını bizimçilər yağır ki, 59-dan xoşları gəlmir, 255-də dayanıblar. Yenə də deyirəm, həqiqəti bilm. Həqiqət bundan ibarətdir ki, faylın adında maksimum 255-dən yuxarı simvol ola bilməz sözü yalan söhbətdir bunu bizim o çıxıx edirəm bu videonu da e, bazadığınız qədər paylaşın ki o kitabı yazan insanlar da biraz məsuliyyətli olsunlar. Yəni söhbət bizim millətin övladlarının gələcəyindən gedir. Onsuz da Azərbaycanın informatika diliminə münasibəti istə birmənalı deyil. Buna baxmayaraq yenə də heç olmasa biz əgər e, müasir dövrdə, texnologiyanın çağırdığı bir dövrdə öz gəncləyə, gələcəyimizə, gələcəyimiz olan şagirdlərimizə informatikanı öyrədiriksə, gəlin bunu doğru-düzü öyrədək. 255 son cavab deyil dəyərli həmkarlar amma imtahanda qarşınıza çıxsa o zaman e, onsuz da onlar yəni biz nəyisə sübut edə bilməyəcəyik onlara e, bir balı tırmamək üçün ta neyəy ürəyinizdə e, 255 düzgün cavab deyil desəniz də bunu götürün. Yəni necə ki nə bilim kimsə o vaxtı alimləri, kimsə rahibləri öldürmək istirmiş e, bir elm kəşfinə görə e, o da qorxaraq öz fikrindən dönüb amma yenə deyib ki e, nə bilim Yəni öz ürəyinizdə olsa deyir ki, yəni həqiqət budur. Belə, aşağıdakılardan hansı fayl adı ola bilər? Biz dedik ki, faylın adı nədən ibarətdir? Faylın adı fayllar iki hissədən ibarətdir. Ad və uzantısı. Faylın adının amma bəzi faylın adında və uzantısında qadağan olunmuş simvollar və sözlər var ki, onları faylın adında istifadə etmək olmaz. Məsələn, birinci də yazıb ki, məktəbimiz ulduz.txt. Bu txt heç bununla işim yoxdur. Bunun uzun, uzantısıdır. Yəni bu o mətn faylıdır. Bəs faylımızın adı məktəbimiz ola bilər, ola bilməz? Niyə? Çünki faylın adında ulduz işarəsindən istifadə etməyə icazə verilmir. Gəlin bunu mən sizə praktik olaraq da göstərəm ki, biz faylın adında ulduz işarəsindən istifadə edə bilmərik. Özüm mən burada məsələn bax faylın adını ulduz qoysan, o dəqiq mənə deyir ki, bax bu işarələrdən istifadə etmək olmaz. Demək ona görə də A variantı mümkün deyil. B variantına baxırıq. Dərs cədvəli belə bir fayl ola bilər? Ə normalda dəstərlə sözünə bir problem yoxdur, amma bu işarələrə görə biz faylın adında bu işarələrdən istifadə edə bilmərik. Bunu da göstərəcəm sizə, yəni praktik olaraq, məsələn, faylın adında bu işarələri qoysan, kiçikdir, böyükdür işarəsi qoysam, böyük qoysam görürsüz deyir ki, bu işarədən istifadə etmək olmaz. Deməli, bu da düzgün cavab deyil. Tələbə sən yazıb bir dənə ulduz qoyur, üzə istəmir sual işarəsi qoyur. Əlbəttə faylın adında sual işarəsindən də istifadə eləmək olmaz. Eee olmaz. Və gəlin buna da baxaq. Fəalin adından sual işarəsindən istifadə eləmək olur, yoxsa olmur? Buyuram sual işarəsini və görürsünüz ki, e, bir dəqiqə sual tapım. E, bir dəqiqə üzr istəyirəm. Sual işarəsi hardadır? Bəli, mə gördüyüz yazır ki, sopul, sual işarəsindən istifadə eləmək olmaz. Və boşa nöqtədən də, dırnaqdan e, da istifadə eləmək olmaz. Buna da fikir verin, çünki burada növbəti variantda var ki, Deməli dırnaq işarəsi bizim sinifdə fəylin adıdır, amma dırnaqda yazılıb ola bilməz. Faylın adında dırnaq işarəsindən istifadə etmək olmaz. Amma fəylin adında bax bu ən dişarəsidir. Hə? Bundan istifadə etmək olar. İnanmırsınız? Bunu bilməmisə yoxlayım. Fayl adına əlavələr bir yanda yanına belə bir simvol qoyublar. Gəlin yoxlayaq görə belə faylın adında beləyi istifadə etmək olur, yoxsa olmur. Yazıram əlavələr, faylın adına əlavə ilə gətirib bu işarəni də qoyuram onun yanına. Eee, bəli, düzdür, heç bir problem yoxdur. Demək, faylın adında bu işarədən istifadə eləmək olar. Düzgün cavab olacaq EF variantı. Hə, gəldik 19-cu suala. Axtarışa bu formada komanda verildikdə nə tapılacaq? Biz bilirik ki, faylları maskalama maskalanması üçün, yəni sual və ulduz işarəsindən istifadə olunur. Hər bir sual işarəsi bir simvolu ə maskalaya bilər, yəni ıı, əvəz edə bilər. Bir ulduz işarəsi isə istənilən qədər simvolu əvəz edədə bilər, itmə edə bilər. Və biz də baxırıq, ki, bir də t hərfi yazılıb. Diqqətlə baxaq dostlar. Yəni t hərfi yazılıb. 1 2 3 4 4 dənə ulduz qoyulub, bir, yəni ə yazılıb. Elədir, bu da onun uzantısıdır. İndi deməli bu o deməkdir ki, biz bilirik ki, t ə, ə, ulduz ə, sual işarəsi yalnız bir simvolu kodlaşdıra bilər. Yəni bir sual 2 dənə simvolu kodlaşdıra bilməz, e, yəni gizlədə bilməz, əvəz edə bilməz, belə deyim də. Eləcə də 2 e, sual bir simvol əvəz edə bilməz. Deməli, burada neçəsənə sualı var? 1 2 4 dənə sualı varsa, deməli bunların hər birinin altında bir hərf gizlənir. Və sayanda 1 2 3 4 5 6 hərfdən ibarət bir fayl adıdır. Mən ilk hərfi t, sonuncu hərfi ə olan hər hansı bir fayl adıdır və 6 hərfdən ibarət. Nədən bildim 6 hərfdir? Çünki ə, ulduzlar da sayında burada 6 simvol olur. 1 2 3 4 5 6. Düz istəyəm ulduzlar yox, sualları, sual işarəsini. Hər bir sual deməli nə ilə ə, bir simvolu əvəz edir burada. İndi gəlin baxaq. T ilə başlayıb, ə ilə bitən ixtiyarı 9 uzantılı fayl, ixtiyarı doc uzantılı fayl ola bilməz. Niyə görə? Çünki burada məsələn T ilə başlayıb, bitən, ə ilə bitən ixtiyarı ixtiyarı doc uzantılı fayl ixtiyarı e, 9 uzantılı belə məsələn mən normalda 4 hərfdən ibarət bir dənə e, t ilə başlayıb ə ilə bitən bir fayl adı olsa, e, bəli, e, ola bilməz. Çünki bu mütləq 6 hərfdən olmalıdır. Çünki 6 sim adında 6 hərf olmalıdır. İlk hərfi t olmalıdır, sonuncu hərfi ə olmalıdır və 6 simvol olmalıdır fayl adında. T ilə başlayıb ə ilə bitən 5 simvollu ixtiyarı 9 uzantılı fayl, e, 5 simvollu yox, 6 simvollu, bu da düzgün deyil. T ilə başlayıb ə ilə bitən 7 simvollu ixtiyarı uzantılı fayl bir daha sayırıq 1 2 3 4 5 6 bu da deyil t ilə başlayıb ə ilə bitən 6 simvollu doc fayl bəli 9 uzantılı fayl düzdür simvolu ixtiyari uzantılı fayl xeyr ixtiyari uzantılı fayl da deyil niyə görə çünki burada uzantı gözümüzün qabağındadır əgər bunun yerinə bir dənə ulduz olsaydı bəli t ilə başlayıb a ilə bitən 6 simvollu ixtiyari uzantılı fayl deyə bilərik amma burada uzantımız gözümüzün qabağında da xeyr demə t ilə başlayıb ə ilə bitən 6 simvollu ixtiyari 9 antlı fayl. Aşağıdakı maskalardan hansı magister.docx faylını təyin edə bilər? Gəlin baxaq. Bir daha deyirəm. Ulduz işarəsi ilə istənilən sayı da simvol maskalamo olar, sual işarəsi ilə yalnız bir simvol. Magister sözündə, baxın, magister sözündə deyir ki, e, magister sözün magister.doc faylı. Bax bu fayldan söhbət gedir. docx faylı təyin edə bilər. M-dan sonra, deməli bir dənə ulduz qoyur. Elədir? Bu ulduz M-dan sonra nəsə simvol gəlir. A G E sıtır. Bax bu belə simvol sözün yerinə bir dənə ulduz qoya bilərəm. Bəli, icazə verir. Bax çünki ulduz istənilən sayı da simvolu kodlaşdıra bilər. Bax bu M-dan sonra bax bütün sözün əvəzinə bir dənə ulduz qoya bilərəm. Ulduz M-dan sonra nə var? Bax belə M-ni yazmasam da bir dənə ulduz bunların hamısını kodlaşdıra bilər. Biz M var. M-dan sonra ulduzdur. Elədir? Ulduz deməli de M-dan sonra olan ACES sıtır sözünü, eee, əvəz edə bilər. Nöktəmiz nöqtədə. Uzantı, uzantıdan faylımızın uzantısı necə hərf var? 4 dənə simvol var. Burada neçə nə ulduz var? 2 dənə. Axı hər istəyəm sual var 2 dənə. Axı hər sual bir simvol kodlaşdıra bilər. Yaxşı, bax bu sual d-ni əvəz elədi. Bu sualda o-nu əvəz elədi və c ilə x-ini əvəz elədi. Getsinə, deməli bu ola bilməz. Amma burada normalda bir dənə ulduz olsaydı, hə, olardı. Maç 2 dənə sual. Eee, gəlin baxaq. m mac yerindedir. Macdan sonra nesine ne? Ee, bizim neyse Simbolumuz var. İ, s, dört tane. Dört tane dedi. Nokta onsuz da Nokta maskalanmayıp. İstir. Burada nesine ne sual var? 2 tane. 2 tane dedi mi? E böyle iki sual. Ba ba bu sual i'ni kodlaştırdı. Maskaladı. Bu sualda s'ını. Bəs t ne maskalayacak? Ona göre de bu da değil. Maç ee, mac Aha. Mac, Macdan sonra deməli i sıtır 4 dənə simvol qalıb. 4 dənə olduz sual qoyub. Hər bir sual bir simvolu əvəz edə bilər. Mac yerindədir. Bunun ma, bax e, i-nin yerinə bu sualdır, s-nin yerinə bu sualdır, s-nin yerinə bu sualdır, r-nin yerinə bu sualdır. Aha, nöqtəsi yerindədir. D O yerindədir. Doğudan sonra nə gəlir? CX, CX 2 simvol gəlir. Amma bu bir dənə sual qoyub. Qap bu sual c-ni maskaradı və x-ni, yəni x-i nə maskaradı? Heç nə maskalamadı. Burada nöqtə sual, ulduz qoysada olaradı. Deməli bu da deyil. Gəldim baxdım, e, baxıram bura. Deməli ulduz qoyub. Ulduz bütövlükdə bu master sözünü e, əvəz edə bilər. Çünki ulduz simvolu ilə istənilən, yəni ulduzda fərq yoxdur. Simvol sayının məhdudiyyət yoxdur və magistr sözündə ümumilikdə bax bütün bu sözün yerinə bir dənə ulduz qoyub. Bütün bir dənə sözün yerində bir dənə ulduz qoyub, əla. E, ulduz sözü, bax bir dənə bax bu ulduz bu magistrın hamsını nədir? E, kodlaşdırdı. Nöktəmiz yerində d o c x 4 dənə. Elədir? Nəçə dənə sual var? 1 2 3 4. Deməli, bax bu ulduzla bütün e, bizdə magistr sözünü mən maskaladım. Nöktəmiz yerindədir. E, bax bu su aldığını, bu sual onu, bu sualcını, bu sual xını da maskaladı. Deməli düzgün cavab oldu D variantında. Eee D variantı burada düzgün cavabdır. Eee baxaq E variantına M yerindədir. A G İ S T yoxdur. Ola bilməz. Eee yəni bu düzgün cavab ola bilməz. Niyə düzgün cavab ola bilməz? Bax M yerindədir. M-dan sonra neçəsə sorğumuz var. 1 2 3 4 5 6. Neçəsə sorğu 1 2 3 məlumdan sonra 1 2 3 4 5 6 6 e, amma burada neçə simvol var? 1 2 3 4 A-nı bu sual e əvəz elədi. C-ni bu sual, E-ni bu sual, S-ni bu sual. Və T-nı da sual əvəz eləyəcək. Yox, ona görə bu da ola bilməz. Düz cavab olacaq D variantı. 21-ci sual. Aşağıdakı mülahizələrdən neçəsi yanlışdır? COM2.doc faylı .matn faylıdır ə e, bu doğrudurmu yoxsa yalandır? Əlbəttə doğrudur. Niyə görə? Biz e, faylınla məxfi olmasını nədən bilirik? Onun uzantısından bilirik. .docx deməli Word faylıdır. Yəni Word-ün 2003-cü e, il versiyasından sonrakı versiyalarında e, uzantı .docx olur. Yəni Word-ün 2003 versiyasına qədər Word proqramında hazırlanan faylın uzantısı .doc idi. 2003-dən üzbəli, 2003-dən üzbəli .docx-dir. E, bu düzdür. Amma bəs faylın adında kum 32 fayl adı ola bilər, ola bilər. Yəni faylın adında bunu da fikr vermək lazımdır. Com2 ola bilər. Məsələn, normalda bu faylın adını mən gələrəm Com32 qoyaram, çox rahatlıqdan heç bir problem yoxdur. Deməli, faylın adında Com2 32 qoya bilərəm. Bu düzgündür. Gəldim ikinciyə. Com2 mp3 səs faylıdır. Normalda bu mp3, yəni musiqi faylını bildirir. Elədimi? Bəli, musiqi faylımızdır. Ama bəs failin adında, mən com2 failin adına koya bilərəm, koya bilmərəm. Kom içini belə tre ilə koya bilərəm, ama belə yaza bilmərəm. Çünkü kom 0'dan kom 9'a kadar failin adında istifadə eləmək olmaz. Gəlin bunu yoxluya. Bak burada gəlin failin adını yazıram. com e, com kom, məsələn 2. Koyanda enter'i vururam. Bak deyir ki, bu adı failin adına verə bilməsin. Yəni kom 0'dan kom 9'a kadar failin adına verə bilmərəm. Deməli, bu yalandır. Pırını bir PPTX təqdimat faalıdır. Pırını bir faalın adıdır. Bu PPTX PowerPoint proqramında hazırlandığını göstərir faalın. Bəs burası bura qədər düzdür. Bəs faalın adı Pırını bir ola bilər, ola bilməz. Gəlin baxaq faalın adı Pırını nöqtə tre bir ola bilər, ola bilməz. Baxaq, Pırını tre vurdum. Heç bir problem yoxdur. Faalın adı Pırını bir ola bilər. Amma Pırını ola bilməz. siz yoxlayaq. Pırını ola bilməz. Fayl adında çünki printerin kodudur, pırını ola bilməz. Deməli, bu da düzgün cavabdır. 3-cü də düzgün cavab hesab olunur. Hə, həm e, faylın adında pırını bir ola bilər, həm də pptx onun təqdimat faylı olduğunu e, sübut edir. Bizim mektəb.gif qrafiki fayldır. Qrafiki faylların uzantısı gif ola bilər. Gif animasiya effekti olan qrafiki fayldır, yəni hərəkətli olan e, qrafiki faylın uzantısı gifdir, amma burada bir şey var ki, bəs görəsən ə bizim məktəb bəli göstərdik. Axı bu işarələrdən, slash işarələrindən fayl adına icazə verilmir axı. Məsələn mən normalda elə bir slash qoyanda, deyək ki, bax bu şərhləni istifadə edə bilməsəm. Deməli mən normalda heç niy bilmərəm. Faylın adına bizim məktəb qoya bilərəm, amma bax bu işarələrə, bax bu işarələri qoya bilmərəm. Deməli ona görə bu da yanlıştır. Bizdə nə deyildi? Necəsi yanlıştır? İkisi yanlıştır. Hansı? Yanlı... Deməli 2 dənə cavab yanlıştır, B variantı. Amma desəydi hansılar yanlıştır? Deyirdim ki 3, 4. Ama bizden hansıları soruşmuş? Sayı soruşur. 3, demeli ikisi yanlıştır, ikisi doğrudur. 22. sual. Muhasir əməliyyat sistemleri hansı fail sistemlerinden istifadə olunur? E, ee, Muhasir əməliyyat sistemleri NTFS fail sistemlerinden istifadə olunur. E, ee, FAT 16, FAT 32 fail sistemleri bundan əvvəl istifadə olunurdu. Hal-hazırda NTFS fail sistemlerinden istifadə olunur. FAT 16 fail sisteminde neçə klaster olur? FAT 16 fail sisteminde 216 kadar klaster olur ki, bu da 65.000 5.36-ya bərabərdir. D ikinci cavab olacaq D variantı. Həcmi 25 kilobayt olan fayl, mətn faylı yaddaşda nə qədər yer tutar? Bu tipli sualları həll etmək üçün mən nə edirəm? Əlbəttə 1 klasterin həcmini bilməliyəm. Normalda Windows mühitində klasterlərin həcmi 4 kilobaytdan götürülür. Amma bu demək deyil ki, klasterlər mütləq 4 kilobayt olmalıdır. Normalda mən özüm kompüterimi belə deyim də format eləyərəm hard diski. Onun 4 kilobaytdan yox 6 kilobaytdan qoyaram, 3 kilobaytdan qoyaram, 10 kilobaytdan qoyaram. Amma istədiyimdə də qoya bilərəm. Deyək ki, burada da faylın həcmi e, hər bir klaster 6 kilobaytdır. Biz bilirik ki, fayl klasterlərə yerləşir. 25-i bölməliyəm 6-ya, bu tip sualı çaxtmaq üçün. 25-i 6-ya bölməliyəm. 25-i 6-ya böləndə 25-i qırmalıyam, e, deməli 6-ya neçə klaster eləyəcək? 25-i 6-ya böləndə nə edir? 25 6-ya böləndə demək e, 4 dam nə qədər düşəcək? Elədirmi? 4 dam nə qədər? Bəli. Və biz onun 5 götürəcəyik. Təbii ki, 5 götürəcəyik. Deməli 25 kilobayt fayl 5 klasterə yerləşəcək. 5 klasterə yerləşəcək. Bax belə deyim sizə. E, təsəvvür edin ki Onsuz da Azərbaycan təhsil sistemində Müəllimlərimizin və məlum olmağa isteyenlərin əksəriyyəti xanimlərdir. Yəni xanımlara aid bir sual çəkim, misal çəkim. Bax 25 kiloqram 25 kiloqram əncilmür əbəsi bişirirsiniz. Hörmətli xanımlar, siz onu bankalara qablaşdırmasınızsınız, sizcə qışda yeyəsiz. Bax bu 25 amma sizin əlinizdə yalnız 6 kiloqram bankələri var. Sizə neçə banka lazım olacaq? 25 kilo əncilmür əbəsini bankalara yığmaq üçün nə isə banka lazımdır. Təbii ki 5 dənə bank lazımdır. Elə deyilmi? Niyə? Siz 4 dənə bankaya 24 kilo yığacaqsınız. 3 kilo qaldı qazan dibində. Bəs onu nə edəcəksiniz? Amma sizə 5 dənə banka lazımdır ki, normalda 5 banka 30 kilo yığa bilərsiz. Amma sizin 25 kilo əncir mövəbbəniz var. Amma olsun. Bankanızın başı yararsız qalsa da, amma əsas odur ki, ənciriniz bişirdiyiniz o əncir mövəbbəsi qazan dibinə qalmayacaq. Deməli 5 dənə banka lazımdır. Elədir? Bəli. Bizim də 25 dənə 25 kilo ağırlıqlıq faylı 6 klasterə yerləşsin, 5 klasterimiz lazımdır və 5 klaster lazımdır. Aha, bizdə nəyə soruşur? Demir neçə klasterə yetirir? Deyir nə qədər yer tutar? 25 L var, faylın öz ölçüsüdür. Yəni mən bunu sizə bir dənə praktik olaraq göstərməyə çalışacağam, əgər görümə alınsa. E, Gəlirəm burada xüsusiyyətlərdə. Hər hansı bir faylın xüsusiyyətlərinə baxın. Deməli faylın ölçüsü e, normalda burada eyni gəldi. Təsadüfən eyni gəldi. Başqa bir fayl tapım. Ə, məsələn, faylın var öz ölçüsü. Ə, baxın, faylın ölçüsü 422 kilobaytdır. Amma disktə ölçü 424 kilobaytdır. Bu nə deməkdir? O deməkdir ki, məsələn, 420 onun öz ölçüsüdür, amma tutduğu yer 424 kilobaytdır. Bu da siz 25 kilobaytlı faylı 6 siniflərə yerləşdirdiniz. Normalda 6 sinifdə nə qədər fayl yerləşdirməklərdi? Axı, beş göz istəyirəm. 5 sinifdə, 5 sinifdə nə qədər fayl yerləşdirməmlərdi? 30 30. Amma siz 25 yerləşdirdiniz. Yəni sizin 25 kilo endirim mürabəbəsini qablaşdırıb qışdan satışa saxlamaq üçün yəni 6 kiloluk yalnız 6 kiloluk bankələrimiz var. Ə, 5 dənə banka lazım oldu. Amma siz o 5 bankiyə 30 kilo yığa bilərdiniz. Elədimi? Amma 25 kilo yığdınız. Və o 25 kiloluk banka 30 kiloluğun yerini tutdu. Bax ona görə burada düzgün cavab olacaq E variantı. Yəni klaster məsələlərində bu cür, yəni ə, qarşımıza bu cür tipli suallar çıxır. Biz də nə istəyə bilər, istəyə bilər. Biz də faylın diskdəki ölçüsünü istəyə bilər. Normalda faylın bizim faylımız 25 kilo bayt idi, amma diskdə 30 kilo baytlıq deyib tutdu. 30 kilo baytlıq deyib tutdu. Ə, yəni bu zaman nə edirəm? Faylın ölçüsünü buduram bir klasterin həcminə nə qədər tapıramsa, alınan bu ədədi vururam ə, bir klasterin tutduğu yerə imona ölçün tapıram. Klasterin səhnəs diyə bilər, tapdım 6, düzün 5. Bir də itkini istəyə bilər. İtki. Yəni normalda 30 kilo, 25 kilobaytlı fayl 30 kilobaytlı klasterdə yerləşdi və 5 kilobayt orada itkiyə getdi. Yəni o 5 kilobayta heç nə yazmaq olmaz. Bu 5 kilobayt artıq yer qaldı, o bixsləm itdi. Məsələn siz 30 kilo yığa bilərdiniz, amma 25 kiloluq ənciz yığdınız 5 dənə balona, bankuya. O 5-ci bankanın başında o yarımçıq yer qalacaq ha. Ona da heç nə yığa bilməsiz, üstünə gətir başqa heyvan müravət töyə bilməsiz. O getdi. O oji itkiyə getdicək. O boş yerə, e, yəni yer orada zant elədi. Yəni itkini istəyirsə, demək nə edirəm? Faylın disktəki ölçüsündən, fayl öz ölçüsünü çıxıb itkini tapıram. Fayl disktəki ölçüsünü istəyirsə, bu zaman mən nə edirəm? Bu zaman klasterim həcmini bilirəmsə faylın imunun ölçüsünü öz ölçüsü verilən klasterin ölçüsünə və aldığım cavabı vururam bir klasterin həcminə klasterin sayını da istəyirsə faylın ölçüsünü verilən klasterin həcminə və klasterin sayını bütün tapıram. E, 25 nömrəli məsələ də bununla bağlıdır. Deyir ki, həcmi 4 MB olan həcmi hə, hə, 4 MB olan fayl hər birinin həcmi 4 KB olan neçə klasterə yerləşər? 4 MB-i mən 4 KB-ə çevirməliyəm ki, 4 MB-imiz megabaytımız nətcə cavabıdır. Demək 4ü 4 1 kilobaytımızın 1024 kilobayt olduğunu bilirik. 4 megabaytı 4-ü vurdum 1024-də. Nə qədər elədi? 4096. Və hər birinin həcmi 4 kilobaytdır. 4096-nı da 4-ə bölsəm olacaq 1024. Deməli e, neçə klasterə yerləşəcək? 1024. Düzgün cavab C variantı. Yəni 4 megabaytı çevirdim, ə, yəni çevirdim kilobayta, 4-ü vurdum 1024-ə yəni 4096-nı da ona da böldüm. 1 klasterin həcmi 4 kilobayt göstərir. Yəni də 1024. Ona görə də burada düzgün cavab olacaq 1024. Həcmi 2 megabayt olan fayl yaddaşda nə qədər yer tutar? 1 klaster 3 kilobaytdır. 2 megabaytdırsa, bunun təbii ki, mən keçitməliyəm nəyə? E, keçitməliyəm kilobayta. 2 megabaytın əvvəlcə birinci e, neçə megabayt olduğunu, neçə kilobayt olduğunu tapmalıyəm ə 2 megabayt bərabərdir. Bunun 2 megabaytın 2048 kilobayt olduğunu bilirik, çünki 1 megabaytımız 2024 megabaytdır, elə deyilmi? 2048-i tapdım. Sonra nəğərirəm? Demək bunun artıq 2048 olduğunun kilobayt olduğunu bildim. Yaddaşda nə qədər yettər? 1 kilobayt 3 kilobaytdır. Bunu da böləm 3-ə. 2048-i də böldüm 3-ə. Neçə düşür görəsən? 2048-i 3-ə bölərəm ee 2048-i də 3-ə böləndə düşür 682 da belə bir ədəd. Biz təbii ki 683-ü götürəcəyik. Tapdım 683. 683 klaster tapıldı. Və 683 klaster, belədimi? Deməli 683 klasterə yerləşdirəcəyik 2 meqabaytlı faylımızı. Sonra nə ilə bunu bunu isə vururam. Nəyə vururam? Vururam bir klasterin həcminə 3 üçə. 683-ü 3 üçə 683 vuranda nə qədər eləyir? 683-ü 683-ü də 3 üçə vuranda eləyir 2049. 2049. Bəli. Düzgün cavab oldu B variantı. Deməli faylımın öz həcmi e, nə qədər qiymət tutar? 2049 e, kilobayt yeddi. Deməli faylın öz həcmi 2048 kilobaytdır amma 2049 kilobayt deyir tutdu. 1 kilobayt orada etciyə getdi. Həcmi 15 kilobayt olan səs faylı və həcmi 25 kilobayt olan mətn faylı 4 kilobaytlı klasterə yazılarsa yaddaşda neçə kilobayt yer tutar? Bu tipli sualda gəlin biz baxaq. Deməli, həcmi 15 kilobayt olan səs faylı. 15 kilobaytlı səs faylı 4 kilobaytlı klasterdə nə qədər yer tutacaq? 15 kilobayt bərabərdir 15 kilobayt bərabərdir. 15 kilobaytı e, böləcəm 4-ə. Yaxı götürəcəm necə? 4 3-dən nə qədər 4 götürəcəm? 4. Deməli 4 klasterə 4 klaster. Onda bir klasterin həcmi 4 kilobayt. 4-ə vuranda belədir 16 16 kilobayt. 1 kilobayt burada bizim itkimiz var. 21 kilobaytda 4-ə bölsəm, e, 21 kilobaytı da 4-ə böləndə düşür e, deməli 6 klaster. Elədir? 4. 21 kilobaytı 4-ə böləndə 20 kilobayt olsaydı 4 kilobaytdan 5 klasterə yerləşərdi. İstəyimiz də olmazdı amma 21-dir. Bu 6 klaster eləyir. 6 klasterində hər biri e, 4 kilobaytdan nə qədər elədi? 24 kilobayt. Demə 24 kilobayt. Buların içinin ümumi cəmi 16 24 nə qədər edir? 6 4. Dördümüz biraz əzab şəklə düşdü. Bu düzəldək. Dördümüz 6 4. Bir yadda 1 2 3 və ya da 4. 40 kilobayt. 40 kilobayt. Ümumi həcm oldu 40 yadda tutdu 40 kilobayt. Bəs faylın öz ölçüləri də 15 21 36. 36 kilobayt faylın ölçüdür. Yaddaşda tutduğu yer 4 kilobayt idi. Mən nə qədər çiymiz oldu? 4 kilobayt. D variantı. Bax. Bunu qara ilə yazım ki, oxunsun qırmızı. Qırmızı daha yaxşı oxunur. Üzə oldu 4 kilobayt. 28 klasdirin həcmi nə qədər böyük olarsa, itki bir o qədər də az olar. Xeyr, klasterin həcmi nə qədər böyük olarsa, itki bir o qədər çox olur. Yəni normalda mən bayaq da dedim ki, Windows mühitində klasterlərin həcmini 4 kilobaytdan götürürlər ə və belə deyim, normalda gəlin ki, amma klasterlərimizin həcmi 512 baytdan 64 kilobayta qədər ölçülür ə, ola bilər. Tutaq ki, mənim kompüterimdə mənim kompüterimdə hər bir klasterin ölçüsü 20 kilobaytdır, məsələn. Bir baytlı fayl da yükləsəm ora 20 kilobayt yer tutacaq, bilmişin. Çünki bir klasterə ə, belə deyim də iki fayl artıq ə, ikinci bir fayl yerləşdirmək olmaz. Tutaq ki, klasterimin ölçüsü 20 kilobaytdır. Mən 4 kilobaytlı fayl üçün 20 kilobayt 4 kilobaytlı faylı 20 kilobaytlı klasterə yerləşdirsəm, orada 16 kilobayt itkiyə gedəcək. Amma klasterimin həcmi 4 kilobaytdır, məsələn. 4 kilobaytlı fayl üçün itkiyə getmədi. Yəni klasterin həcmi nə qədər çox olarsa, itki çox olur. 2 bir o qədər əlbəttə çox olur. Bəli, 2 bir o qədər çox olur. Cavab olacaq B variantı. Burası variantlara baxaq. Heç bir fərq olmamaz ola, kompüter donar. Xeyr. Klaster həcmi dəyişdirə bilmək, dəyişdirə bilər. 64 512 baytdan 64 kilobayta qədər ola bilər. Düzgün cavab olacaq D variantı burda, D variantı. Windows mühitində bir klasterin həcmi necə dəyişir? Bəyətdə dedim ki, 512 baytdan 64 kilobayta qədər dəyişə bilir. Bəs e, sektorun həcmi necə dəyişir? Sektorların həcmi 512 baytdan baytdır. Yəni e, cığırlar birləşir, sektorlar, sektorlar da birləşir klasterlərə mənə çatdırır və sektorun həcmi 512 baytdır. Dəyişməz sektorun həcmi, yəni hər bir Windows nöqtündə hər bir sektorun həcmi 512 baytdır. Amma klasterimiz 512 baytdan 64 KB-ə dəyişir. Amma bizdən sektor istədikdə yəni elə də 512 bayt. Və dəyərli dostlar, 30 dənə sualın izahını verdim sizə. Əgər hop topalacaq inanın uzun boyda sizə bir xeyrim dəyərsə, demək ki, onda Mən özümü xoşbəxt sidə bilərəm. Və sizdən də xahiş edirəm videonun haqqında fikirlərinizi, tənqidlərinizi, təkliflərinizi təbii ki, videonun şərh bölməsində yaza bilərsiniz. Və bir daha deyirəm ki, inşallah müəllimlərin şəkabir imtahanından sonra artıq mənim informatika üzrə növbəti sertifikasiya qrupum fəaliyyətə başlayacaq. Dəslər qrup və fərdi şəkildə olur. Qrupda maksimum 8-12 nəfər olur. Qrup üzrə də dərsin qiyməti 30 manatdır. Fərdi dərsin qiyməti isə olacaq bir nəfər üçün təkcə dərsiniz olacaq 50 manat. Dərslər Zoom proqramında keçilir. Mən link qatiram iştirak edirsiniz. İştirakçi linkə vurduqda canlı olaraq dərsə qoşulur. O mənim sual o mənə eşidilir, mən ona eşidirəm. Təbii ki, istədiyiniz sualınızı verə bilər, məsələyə müdaxilə edə bilər və dərsin video yazısını təbii ki, mən dərsə çəkirəm. Ondan sonra YouTube kanalımda yerləşdirirəm. Yəni YouTube kanalımda bax indi bu video ictimai olaraq yerləşdiriləcək. Yəni hər kəs bunu görə biləcək ən 8 saatla hər kəs görə biləcək amma dəstə də belə deyil. Dəstə e, yalnız iştirakçılar, yəni orada məxfi elirəm, yalnız iştirakçılar dərs görə bilər. İştirakçılar o videonu görə bilər. Ona görə də e, qrupumuza qoşulmaq istəyənlər 050 050 412 98 098 07 nömrəsinə yaza bilərlər. E, dəstə də iştirak etmək istəyən insanlar bu nömrəyə WhatsApp nömrəsinə nəmlə əlaqə saxlaya bilərlər. E, razim müəllim. Bəli. Razim müəllim. Sağ olun. İmtahanda bir daha hər birinizə uğurlar edirəm. Özünüzə yaxşı baxın.